Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İyunun 16'sı saat 00:15'ten saat 00:20'ye dek Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Coysu yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən ordumuzun Gədəbəy rayonunun Qalakənd yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini bir neçə dəfə atıcı silahlardan atəşə tutub. Bu barədə Biqaza Müdafiə Nazirliyi mətbuat xidmətindən bildirilib. Bundan başqa saat 00:50'dən saat 04:10'a dək Rusiya sülhməramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən Azərbaycan ordusunun Şuşa rayonu istiqamətində yerləşən mövqeylərdə fasilələrlə atəşə tutulub. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətlərdə adekvat cavab tədbirləri görülür. Dəhşətli döyüş gedir. Ehtiyatlı olun.